Salam, əziz tələbələr, necəsiz? Nə var, nə yox? Necə gedir dərsləriniz? <laughs> yenə mən gəldim. Yenə YouTube-un ən aktiv müəllimi, solmaz Kamil qız yenə gəldi. Gəlmişəm özdə 10 dənə belə möhtəşəm sualla gəlmişəm. Belə qəşəng suallarla gəlmişəm. Bir şey də qeyd edeyim ki, ümumiyyətlə gündəlik olaraq müsahibə suallarla tanış olmaq istəsənsiz, aktiv olmaq istəsənsiz, görmək istəsənsiz belə sualları Mənə yaza bilərsiz. Mən sizi həmin müsahibə qruplarımızda tam ödənişsiz şəkildə ora əlavə edə bilərəm. Sadəcə aktiv olmanız kifayətdir. Yəni qrupda qalmaq üçün sadəcə aktiv olsasınız kifayətdir. Başlayaq. Bir az çox danışdım elə bil. Deyir, birinci sualımız budur. Azərbaycan dövlətçiliyinin varisliyini hansı subyekt təmin edir? Dövlətçiliyinin varisliyini hansı subyekt təmin edir? Biz bunu konsiyamızdan keçmişik. <coughs> Cavab: Prezident Bəs prezident yaxşı, nəyi təcəssüm elətdirirdi prezident? Nəyi təcəssüm elətdirirdi? Xalqın vahidliyini. Bəs yaxşı, belə bir sual veriblər, misalçı müsahibədə. Məhkəmə hakimiyyətinin müstəqilliyinin bəs təminatçısı kimdir? O da prezidentdir. İkinci sualımıza baxaraq, yaşamaq hüququnun toxunulmazlığını istisna edən hallar. Yəni biz deyirik ki, hər bir şəxsin yaşamaq hüququ toxunulmazdır. Yəni burada demək istəyir ki, Yaşama hüququ toxunmazdır, amma hansı hallarda istisna olmaqla? Yəni orada kimsə ölə bilər. Mən həmişə deyirəm, burada yəni ölmək sözü var. Birincisi, ölkə silahlı basqın zaman düşmən əskərinin yəni öldürülməsi, düşmən əskəri teması. İkincisi, ə, məhkəmə tərəfindən, yəni ölüm hökmü. Bir də qanunla digər hallar. Yəni bu hallarda kimsə ölə bilər. Üçüncü sualımız: Prosesual hüquqlarımız hansılardı? Məsələn, bu qəşəng sualdır. Prosesual hüquqlarımız Asan tapmaq üçün məhkəmə ilə bağlı olan hüquqlarımızdır bu. Məsələn, təqsirsizlik presumpsiyası. Presumpsiya təqsirsizlik presumpsiyası nə deməkdir? Yəni hələ təsdiqini tapmamış ehtimal deməkdir. Yəni hələ ehtimalda, amma təsdiqini tapıb. Bu nə zaman təsdiqini tapacaq? Məhkəmə qərarı olarsa. Daha sonra məhkəməyə təkrar müraciət etmək hüququ, nə bilim, qohumlara e, ifadə verməyə məcbur edilməməsi, e, Yəni bu məhkəmə ilə bağlı olan hüquqlarımız bizim prosessual hüquqlarımızdır. 4-üncüsü, hansı hüquqlardan tək başına və ya başqalarla birlikdə istifadə etmək olar? Bu 4-dən hüquqdur. Bunları burada qeyd eləyək. Birincisi tətil hüququdur. İkincisi mülkiyyətdir, mülkiyyət. Üçüncüsü azad sahibkarlıqdır. 4-üncüsü isə vicdan azadlığıdır. Azadlıq Deməli, necə olurdu? Məsələn, tətildə hər kəs təkbaşına da tətil edə bilər, başqası ilə birlikdə tətil edə bilər. Hər kəs təkbaşına da, yəni mülkədə sayıla bilər, başqası ilə birlikdə də. Hər kəs təkbaşına da azad sahibkarlığın başı ola bilər, başqası ilə birlikdə də. Hər kəs təkbaşına da hər hansı dini, yəni e, etiqada etdiyinə itiqad edə bilər, başqası ilə birlikdə də. 5-ci sualımız: Vətənnə sadəqət və vətənin müdafiə maddələrinin fərqi. Vətənə sədaqət və vətənin müdafiəsi hər kəsi vəzifələrinin içərisindədir. Vətənə sədaqət müqəddəssdir, yadınıza salın indən. Yəni kassiyamıza müqəddəs olan vətənin sədaqətidir. Vətəni müdafiə də borcdur. Yəni bunun hər ikisi vəzifələrin içərisindədir, yəni borclarımızdır hər ikisi. Amma fərq nədir? Vətəni müdafiə hər bir vətəndaşa aiddir. Yəni hər bir vətəndaş vətəni müdafiə etməlidir. Söhbət Azərbaycan xalqı vətəndaşı ilə gedir. Amma vətənə sədaqət bu ixtiyan şəxslərə aiddir. Yəni bu vəzifəli şəxslərə aiddir vəzifəli şəxslər. Yəni vətənin müdafiə hər bir vətəndaşın borcudur, amma vətən sadiqat vəzifəli şəxslərin borcudur. Yəni onlar əgər and içibsə ki, mən ə, dövlətə qarşı sadiqatlı olacam, sonra gedib dövlətə qarşı cinayətdə iştirak edərsə, dövlətə qarşı qanun iştirak edərsə və bu iştirak əsasında ittiham olunarsa və bu ittiham əsasında məhkum olunarsa, o vəzifədən gedər və bir daha vəzifəyə gələ bilməz. 6-cı sualımıza baxıram. Deyər hansı aktlardır ki, onlar 24 saat müddətə dərç olunur. 24 saat müddətə dərç olunan aktlar. Bu hansı aktlardır? Yaddınıza düşürsə, Milli Məclis prezidentin 2 dənə aktını təsdiq edirdi. O hansı aktlar idi? Birincisi hərbi vəziyyət, ikincisi fövqəladə vəziyyət. Yəni həmin bu aktlardır ki, onlar Milli Məclis tərəfindən təsdiq olunduqdan sonra 24 saat müddətə dərç olunmalıdır. Qeyd edirik bunu. 7-ci sual. Keçmiş şey sualdı bu da. Dəfələrlə mənim imtahanı sorulubdur. Təkrar müraciətlər, eyni müraciətin fərqi. Təkrar müraciət, bir də var eyni müraciət. Təkrar müraciət nədir? Təkrar müraciət odur ki, məsələn mən orqana müraciət etmişdim. Artıq bunun baxılma müddəti, yəni belə deyədə, ötubdur. Yəni müraciətin baxılma müddəti ötubdur. Və yaxud da ki, həmin müraciət yenə cavablandırılıbdı. Mən bir daha eyni məsələ ilə bağlı, eyni şəxsəm müraciət yazıram. Bu təkrar müraciətdir. Bir də var ki, mən müraciət yazmışam, hələ 3 gün keçməyib, eyni müraciəti bir də yazıram. Bax bu eyni müraciətdir. Aydın oldu? Yəni burada baxılma müddəti keçməyibdi. Yəni birincisində baxılma müddəti artıq ötübdür və cavablandırılıb müraciət. Yenə müraciət edəmsə, bu təkrar müraciətdir. İkincisdə isə eyni müraciətdə isə 3 gündür müraciət edmişəm tutalım. Bir daha mən yazıram. Eyni şəxsə, eyni məsələ ilə bağlı bir daha yazıram. Bu artıq eyni müraciətdir. 8-ci sual: Müraciətin mətninə dair tələblər. Müraciətin mətni necə olmalıdır? Aydın, oxunaqlı olmalıdır. E, tənqid ola bilər, təqdir və böhtdan olmamalıdır. Fikirlər aydın olmalıdır, tələblər aydın olmalıdır. Müraciət mətnində tələbələr bunlardır. 9-cu sual: Fiziki şəxs necə inzibati orqan ola bilər? Ümumiyyətlə inzibati orqan nədir? İnzibati orqan Mənim inzibati akt səlahiyyətinə qəbul olan, yəni müəyyən inzibati akt qəbul etmək səlahiyyətinə malik olan müvafiq icra komitə orqanı, yerlə özünü daitmə orqanı, e, fiziki şəxs, bunlar inzibati orqan ola bilər. Yəni inzibati akt qəbul etmək səlahiyyəti malikdirsə, buca olacaq inzibati orqan. Fiziki şəxs dedik. Deməli fiziki şəxs də inzibati orqan ola bilər. Məsələn, mən fiziki şəxsəm. Onda belə çıxır ki, mən bir dənə akt qəbul etsəm, mən olacağam inzibati orqan? Xeyr, mən bu halda inzibati orqan deyiləm. Bu bilirsiz nə zaman ola bilər. Bu müharibə şəraitində ola bilər. Tutalım ki, orada ə, misal üçün müharibə şəraitidir. Orda artıq heç bir strukturlar, yəni heç bir orqanlar işləyə bilmir. Öz fəaliyyətlərini dayandırıbdır. Bu zaman komandanlıq tərəfindən bir şəxsə ə, müəyyən hüquqlar verə bilər ki, o, orada nə bir yəni belə deyə, yəni şəraitə uyğun qərar qəbul edə bilsin. Onun qəbul etdiyi qərar artıq icra olunmalıdır və o zaman həmin fiziki şəxs olacaq inzibati orqan Yəni dünyanın düz vaxtı məsələn mən bu dəqiq inzibati orqan ola bilmərəm. Bu o şəraitdə ola bilər inzibati orqan. Fiziki şəxs oldu inzibati orqan. Və onun hansı qərarı qəbul edərsə o yerinə yetirilməlidir. 10-cu sala baxırıq. Dərkənar nədir? Və sən dərkənar qoya bilərsənmi? Dərkənar ümumiyyətlə dərkənar yuxarı solda qoyulur. İcraçılar barədə qısa mülahizə vət qeyd etdi. Sən dərkənar qoya bilərsənmi? Yəni tutan sənin adına orqana bir akt gəlir. Sən ona dərkənar qoya bilərsən? Əgər sən təşkilat rəhbərisənsə, təşkilat rəhbərinin müavini sənsə, bir də struktur bölmənin rəhbərisənsə, sən dərkənar qoya bilərsən. Amma sən orda olan digər şəxsdənsə, yəni məsələn adi digərdə, yəni digər şəxslər sən bu zaman dərkənar qoya bilməsin. Dərkənarı 3 şəxsi qoya bilər. Bir daha deyirəm, təşkilat rəhbəri, onun müavini, bir də struktur bölmənin rəhbəri dərkənar qoya bilər. Dərkənarda yalnızsa salırıq. 1-ci göstərilən icraçı əsas icraçı idi. Amma sabah bir məsuliyyət olacaqsa, bütün icraçılar məsuliyyətə cəlb olunacaqdır. Bu da mənə sizə təqdim etdiyim 10 dənə sual. Baxırsınız, ümid edirəm ki, kömənincə çatar. Bu arada bir də qeyd edirəm. Qrupumuza daxil olmaq istəyirsinizsə, hər gün belə suallarla tanış olmaq istəyirsinizsə, nömrəmə yaza bilərsiniz. Sağ olun, uğurlar hər kəsə.